ində bu qədər danışılır da, düzdür. Görnələr danışılır, öylələr. Və general fərqi var da, hər bir prokuror çıxıb deyir ki, nə oldu? Necə də, nə qıldı? Həsab mədə birində bir də baxırsan, orda başlar gedir. Deyirəm, yox, cənab prezident, bu gün də bax, orada danışıblar ha. Və bu günləri. Deyir ki, cənab prezidentimiz bunu bilsə, amma bu nə məbəx biləcəyi? Aç çox su edəndə bunu necə götürəcək ki, prezident bunu bilsin? O susdurdu bizim ömrümüz yoxdur axı. Yəni bax belə dolaşıq və qarışıq bir zamanda yaşayırıq. Allah nə bilir? Yazığı gəldim bu millətə. Amma görünür, belə görünür ki, artıq bundan sonra bizim da fəridiyətimiz atışımız qalmayıb. Allahın rəcü vasitə bir yön, yol, yön göstərər bizi. Allahın rəcü, Allahın da cazabına, lənətinə gəlmişiksə, bizim sorumuz yaxşı görünmür, vallahi. Mən dəfələrlə demişəm, indi hər abisə söyürdü məndən dəli. E, bu futurlar gedişat ölkəni məhv aparır. Bizi xəritədən siləcəklər, vallahi billah. Ya e, bu gedişat budur doğa. Sənin ordunun ya ordunun yarısını hiçə etləyəsən, bax belə al qarnına bəliyəsən, özün generaları, sənin generaların cədadə dibə dönüb sənin ordunu yeməyə başlほr. Və rəsmən sənin ordunu, sənin generaların yeyir. Və bu general bu ordunun önündə, ordunun arxasını alıb Ordunun önündə düşmən əzəminə getdilən generallar sənin ordunu, sənin əskərini yey. Sənin əskərinin bir başı və sözün bir başı və məcazi mənada sənin əskərinin nətini yey. Ordunun general əskəri yeməyə başladılsa, sənin əlində sonda generalin şişib olacaq bir boyda yerinə tərəfələ bilməyəcək təbə göz, hə? Ordun da qalacaq. Yəyə gedirlər də nə qədər var. İndi bayaq oxuyuram. Hətta E, döyüşdə yaralanan zabiti döyüşdə adı ilə yazmışlar. Məsələn, Zeynalovun, Nəbizamanov elə. Qəmil desəm. Adam deməli, e, hədur uğurunda döyüşdə yaralanır, kostola gəlir. Görə, kostola gələndə bunu həmen bax bu tatar məsələsindən bağlı həbs edirlər yaralı adamı. Ha bunu əvvəl bir müalicə eləyirlər. Yaralı yaralını buna bir şey edirlər. Kostolda. İndi çıxır verin. Ordan bərinə vaxt keçir, nə qədər zaman keçir. E, bu müharibə dövründə artıq Tertar meselesi gündemde değil de. Öldü. Bunlar da mahkemeni bitirip, sindarı bitirip. İndi hiç kim cevap verebilmiş ki. Açı bu muharebe gedil şeraitde. Hatta ciddi bir vazifet var. O dövüş bölgesinde, dövüşü yararlanan zabiti birden bire. Məhz bu işle bağlı tutmak kimin alına gəlir. Ne mesele? Bak böyle çok garibe şeyler var hiç. İsteysen böyle adam ha çalışırsan ki optimist olasan, ha çalışırsan cemiyete Bir az da dözün, bir az da dişinizi sıxın. Bir az da cəmərlərinizi də artıq hər şey yaxşı olacaq deyəsən. Vallahi billahi heç nə yaxşı deyil. Burada nə cəməri dartmağa yeri qalır, nə dişiniz çıxmağa yeri qalır, nə də burada məsələn ki, nə bilirəm, bir də Allahdan başqa çəkməsən ümid qalır. Bu ölkədə tək bir qapı yoxdur. Tək bir qapı yoxdur. Gedib deyəsən ki, ümidin olaçı bəlkə burada ədalətə bir yan gör tapıldı. Adaletli bir yanasma oldu. Yoktu. Tek bir tane yoktu.